Salam dostlar. Deməli mən Temudan belə bir video registrator almışam. 4K çəkilişi var, amma Temuda göründüyü kimi deyil də, biraz balacadır. Temuda böyük görünürdü. Deməli GPS-i var, Wi-Fi var, arxa görüntü kamerası var. İndi mən bunu səliqəli şəkildə quraşdıracağam. Elə eləyəcəm ki, bunun şnuru görünməsin. Buna görə də mən fikir verin, bunu buradan park eləmişəm. Təhlükəsiz şəkildə bunu buradan plafonun işığına quraşdıracağam, park eləyəcəm. Fikir verin, çıxartmışam bunu. Burada quraşdıracağam. Bunu iki tərəfli skotçla belə yapışdıracağam. Tərpənməsin yerindən. Plus bunun üstünü də bağlayacağam ki, təhlükəsiz olsun. Düzdür, heç nə ilə birləşən yeri yoxdur. Təhlükəsiz yerdədir. Hər iki tərəfdə plastması. Yenə də hər ehtimala qarşı. Deməli, sonda videonu çəkib tam videonu göstərəcəm sizə.